Şəki şəhər 8 saylı orta məktəbdə baş tutan səyyar qəbulda Şəki şəhər icra hakimiyyətinin başçısı Elxan Usubov, rayonun idarə və müəssisə rəhbərləri və şəhər əhalisi iştirak edib. Elxan Usubov regionların sosial-iqtisadi inkişafı çərçivəsində Şəkidə aparılan abadlıq quruculuq işləri barədə məlumat verib. Həmçinin aparılan işlər çərçivəsində 8 saylı məktəbin əsaslı təmir olunduğunu vurğulayıb. Yeni dərs ilinin başlaması münasibətilə məktəbin kollektivini təbrik edib. Burada bu əhalidə görüş zamanı qaldıran elə bu məktəbin təmiri idi və mən də sizi bir dəvlətdə təbrik edirəm, çünki burada da yəqin bir məktəb məlumlərdə oturublar və onlar üçün də çox gözəl şərait yaradılır bizim uşaqlarımıza yaxşı dərs keçirmək üçün və mənim üçün də çox xoşdur ki, o verilən sözün yerinə yetirdik. Daha sonra sakinləri narahat edən problemlər dinlənilib. Sakinlərin ən çox qaldırdığı məsələlərdən biri də su ilə bağlı olub. Sakinlər icra başçısından bu problemin də aradan qaldırılmasını xahiş edib. Görüşdə qaldırılan digər bir məsələ isə yol problemi olub. Şəhər rəhbəri bu problemin su kanalizasiya xəttinin çəkilişindən sonra həllini tapacağını sakinlərin diqqətinə çatdırıb. Digər problemlərin aradan qaldırılması üçün Elxan Usubov müvafiq idarə rəhbərlərinə tapşırıqlar verib. Mövcud olan problemlərin qısa zamanda aradan qaldırılması istiqamətində işlərin görüləcəyini bildirib. Pərvanə Mustafayeva, Kəmalə İlyasqızı, İmran Rəsulzadə, Kanal S xəbər.